sosyal şebekelerde de mütemadim müzakirə olunur ki, may ayında dövlət quru sərhədlərimizin açılması ilə bağlı. Bu nə vaxt inşallah real ola bilər Azərbaycan quru sərhədlərinin pandemiyadan sonra? Bilirsiniz ki, ölkədə operativ qərargah fəaliyyət göstərir və epidemioloji vəziyyətdən asılı olaraq müvafiq qərarlar qəbul olunacaqdır. Bugün mən o müddəti qeyd edə bilmərəm, deyə bilmərəm dəqiqliyindən, amma vəziyyətlə əlaqədar müvafiq qərarlar təbii ki, qəbul olunacaqdır.